İşsiz kimi qeydiyyata alınanlardan daha 20 min şəxsin birdəfəlik ödənişlə təmin olunması üçün vəsait bank filiallarına və poçt şöbələrinə köçürülüb. Əmək və əhalinin sosial müdafiəsi Nazirliyindən verilən məlumata görə, onların müraciət edərkən qeyd etdikləri telefon nömrəsinə bu barədə SMS göndəriləcək. Mesajı aldıqdan sonra evdən çıxmaq üçün müvafiq qaydada icazə alaraq SMS ilə Azerpoçt MMC-yə qeyd edildiyi halda istənilən poçt şöbəsinə, bank göstərildiyi halda isə həmin bankın istənilən filial olna şəxsiyyət vəsiqəsi ilə müraciət edib vəsaitlərini ala bilərlər. Ödənişlərin verilməsi gündəlik davam edir. Qeydədəki aprelin 9-undan etibarən artıq 55 min işsiz üçün birdəfəlik ödənişin aidiyatı üzrə köçürülməsi təmin edilib.